Salam, hər vaxtınız xeyir olsun. Bu gün olan futbol təxminlərimi qeyd edəcəm. Birinci oyunumuz Aston Villa ilə Nottingham Forest oyunudur. Aston Villa qələbə əsas seçim olacaq. İkinci seçim kimi də riskli kuponlarda, manatlı kuponlarda qələbə 1.500 və yaxud 1 fora qələbə seçimində dəyərləndirmək olar. Brighton Burnley. Brighton 6 oyundur ki, qalib gələ bilmir. Əsas seçimim Brighton qələbə olacaq. İkinci seçim kimi də kün zərbələrin birinci hissə qazanar Brighton. Bournemouth Arsenal aralarında keçən son 7 oyunun 6-sında ən az 3 qol vurulub. Bu oyunda da 2-5 üst seçimi dəyərləndirmişəm. Fikriniz üstə düşərsə. Celta Valencia 4-cü oyunumuz qol-qol seçimi əsas seçim olacaq. Riskli manatlı kuponlarda isə HCC seçimində dəyərləndirmək olar. Əsasını Atletico oyunu canlıdan nəzərinizdə olsun. Əgər Atletikin qonaq komanda 3-500 kornerini açarlarsa, Atletikin 3-5 kornerini dəyərləndirməyə dəyər. Elche Villarreal. Elche bu tur 9 ev oyunudur ki, məğlub olmayıb. Bu oyunda mən qol-qol seçimi dəyərləndirmişəm. Rəqib Villarrealdır. Hər iki komandadan bir qol gələcəyini düşünürəm. Espanyol Barcelona derbisində həmişə ağır keçir. Riskli kuponlarda qırmızı kart qeyd eləmək olar. Əsas seçim isə qonaq komandanın 1-5 seçimi olacaq. Juventus Lecce. Qələbə əmsalı çox azdır Juventusun. İstəyənlər Juventusun qələbəsi 1-5 seçimi dəyərləndirə bilərlər. 1.46 əmsalı var. Atalanta Roma oyunu isə ayrı-ayrı hərəsinə manat istəsəz yoxlamaq istəyənlər 1-dən 2, 2-dən 1 seçimdə yoxlamaq olar. Lille Rennes. Hər iki komanda qol vurar. Bəli, ikinci seçim kimi də kün zərbələri 8.5 üst. 10 dənə oyun oldu. Uğurlar, bol şanslar, diqqətli seçimlər edin. Kuponlarınız uğurlu olsun. Əsas öz analizlərinizdir, onlara üstünlük verin. Burada isə hansı fikrinizə üstə düşürsə, eyni fikirdə isə onları kuponlarınızda dəyərləndirin. Telegram kanalımda da bu günlər kuponlar paylaşacağım. Şəxsi kuponlarım olacaq. Şəxsi kuponları əldə etmək üçün istəyənlər üçün bioda əlaqə nömrəsinə yaza bilərsiniz. Telegram kanalına qoşulmaq istəyənlər isə balaca hərflərlə bitişik şəkildə Livescore 777 yazaraq axtarış yerini Telegramda Telegram kanalıma abunə ola bilərsiniz. Uğurlar, bol şanslar. Bir daha kimlər kupon düzəldirsə hamıya uğurlar.